Prezident İlham Əliyev Fransa Respublikasının Prezidenti Emmanuel Macron'a məktub ünvanlayıb. Məktubda deyilir: Hörmətli Cənab Prezident, Fransa Respublikasının Milli Bayramı münasibətilə sizi və bütün xalqınızı ürəkdən təbrik edir, ən xoş arzularımı yetirirəm. Bu il Azərbaycan-Fransa dövlətlərarası əlaqələrinin tarixində əlamətdar il dönümüdür. Ölkələrimiz arasında diplomatik münasibətlərin qurulmasının 30 illiyini qeyd etdiyimiz cari ildə biz ötən dövr ərzində əldə etdiyimiz nailiyyətlərə nəzər salır, iqtisadiyyat, energetika, mədəniyyət, təhsil və digər sahələrdə formalaşmış səmərəli əməkdaşlıq əlaqələrinin daha da genişləndirilməsi imkanlarını araşdırırıq. Hesab edirəm ki, müxtəlif istiqamətlər üzrə qarşılıqlı faydalı əməkdaşlığımızın inkişaf etdirilməsi üçün perspektivlər var. Cənubi Qafqazda bərqərar olmuş yeni geosiyasi reallıq davamlı sülh və regional iqtisadi əməkdaşlıq üçün əlverişli zəmin yaradıb. Torpaqlarının 30 illik işğalına son qoyan Azərbaycan müharibə səhifəsini çevirmək, Ermənistanla münasibətləri normallaşdırmaq və sülh müqaviləsi imzalamaq istəyindədir. Beynəlxalq hüquqa söykənərək tərəfimizdən təqdim olunan 5 prinsip əsasında Ermənistanla Azərbaycan arasında sülh müqaviləsinin hazırlanması prosesinə Fransanın dəyərli töhfə verə biləcəyinə inanırıq. İşğaldan azad edilmiş ərazilərdə Ermənistan tərəfindən bastırılmış minalar burada apardığımız bərpa və yenidən qurma işlərinə, bölgənin sosial-iqtisadi reinteqrasiyasına ən böyük əngəl olaraq qalmaqdadır. 2020-ci il noyabrın 10-undan indiyə dək 220-dən çox şəxs mina hadisələri nəticəsində həlak olub və ya ağır xəsarət alıb. Biz ərazilərimizin minalardan təmizlənməsi prosesinə Fransanın verdiyi töhfəni təqdir edir. Ermənistan-Azərbaycan münaqişəsi zamanı itkin düşmüş 4000-ə yaxın soydaşımız taleyinin aydınlaşdırılması məsələsində də ölkənizin lazımı dəstək göstərəcəyinə ümid varıq. Dərin hörmət və ehtiramlarımı izhar edirəm. İlham Əliyev, Azərbaycan Respublikasının Prezidenti, Bakı şəhəri, 13 iyul 2022-ci il.